Yalnız Almarket'te. Niye? Çünkü Almarket müştərilərini öz məhsulları ilə daha sərfəli qiymətə, keyfiyyətli məhsullarla təmin edir. Daim sərfəli qiymətə təqdim olunan öz məhsullarımız payızı endirimlə qarşıla kampaniyası günlərində lap sərfəli oldu. 27 sentyabr 10 oktyabr kampaniya günlərində bu məhsullar daha sərfəli oldu. Bizim süd xama 200 qram sadəcə 99 qəpik. Sweet Star qazlı içki çeşidləri 89 qəpik. Yeni məhsul bizim bostanlar şərab 1 manat 99 qəpik. Öz markalarımızla süfrələrinizi hər gün daha sərfəli bəzəyin. Alda hər şey sərfəli.